Noyabr 30 saat 1 radələrində Beyləqan rayonu Aşağı Çəmənli kəndə ərazisində Beyləqan rayon polis şöbəsinin əməkdaşına qarşı zor tətbiq olunması ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Axar.az istinadla xəbər verir ki, araşdırmalarla müəyyən edilib ki, kənd sakini 1981-ci il təvəllüdlü Eldəniz Alışov kənd ərazisində xidmətli olan Beyləqan rayon polis şöbəsinin post patrol xidməti bölməsinin polis nəfərləri Mirsahib Abdullayev və Sarvan Çıraqzadənin ona yaxın üzerinde olan qoşalülə ov tüfənginin sənədlərini tələb etdikdə Eldəniz Alışov silahın qeydiyyatsız olduğunu bilib və polis əməkdaşları silahı təhvil verməsini tələb etdikdə isə o Sarvan Çıraqzadənin sağ ayağına ateş açaraq xəsarət yetirib. Alışov ikinci dəfə ateş açmağa cəhd etdikdə isə polis əməkdaşları silahı onun əlindən alıb. Faktla bağlı Beyləqan rayon prokurorluğunda Cinayət Məcəlləsinin 315 Hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə istintaq davam edir.